Və mən bugün buradan deyim artıq. Mən çünki demişdim ki, deyəcəm birinci gün və bayaq da dedim az öncə, bunların heç birisi ssenari olmur. Əgər ssenari olsa, mənim qələmim bütün ssenarilərin sonunu xoşbəxtliklə yazardı. Bacarmadım bu dəfə. Barışdıra bilmədim bu dəfə. Şəbnəmlə Nəsrəddini bir araya gətirə bilmədim bu dəfə. Bilmədim. Şəfqə xam, nəyə şükürlər olsun? Şükürlər olsun da. 2-3 dəfə evdən qaçır. Uşaq, xəstə uşaq, qan xəstəsi uşağını aparır. Nə bilim, hansısa rayonda saxlayır. Nəyə görə barışmalıdır ki? Mən yenə dedim ki... Sonuncu dəfə şansda. Mən yenə dedim ki, mən 10 gün sonra üçün, 10 gün sonra üçün bir yer yenə də görürəm. Ümid edirəm ki, alınacaq.